Yəni bağışlanmaq aiddir. Allah sanki bu ayda bəhanə edib bəndələrini bağışlamaq istəyir. Çünki bu aya diqqət yetirsəz çox xırda əməllər, yəni çox xırda əməllər Allah qatında o qədər böyüyür ki, Allah o qədər ona əzəmət verir ki, məsələn deyir, yatmağın hətta belə ibadətdir bu ayda. Yəni bir halda ki, insanın yatmağı ibadətdirsə, oyaq qalıb zikr eləsə, Allah xatırlasa, insanlara xidmət eləsə, bu gör nə qədər böyük bir ibadətdir. Sanki bu ayda Allah Taala bizi ilə çox bəhanələrlə istəyir bizi öz rəhmətinə tərəf çəksin və sövq eləsin və bizi bağışlasın. Görürsən, bəzi vaxtlar ana evdə uşağa, məsələn 4 yaşında uşağa nəsə tapışırır, məsələn ged oradan nəyisə gətir mətbəxdən. Uşaq gətirəndə ana onu o qədər məsələn təqdirə layiq alqışlayır. Çox sağ ol balam, çox təşəkkür edirəm, böyük iş gördün. Halbuki böyük bir iş görmədi. Xırda bir iş gördü, amma ana o qədər onu dəyərləndirir ki, uşaqda o yaxşı işlərə qarşı şövq yaransın və uşaqda başa düşsün ki, o yaxşı iş görəndə təşəkkür eləmək lazımdır və sabah başqası da ona yaxşılığa yəni təşəkkür eləsin.